Koronavirus bizim aileden de yan keçmedi. Bacım virusa yoxub, indi ev şəraitində müalicə alır. Biqaz xəbər verir ki, bunu əməkdar artist Gülistan Əliyeva deyil. Müğənni bacısına görə narahat olduğunu bildirib. Bacımın vəziyyəti əvvəl ağır idi, indi səhhəti düzəlib. Evdə müalicələrini davam etdirir. Neçə vaxtdır ki, başımız ona qarışıb. Mən özümdə qorunuram. Tibbi maska taxıram, əlcək giyinirəm. Spirt həmişə çantamda olur. Doğrudur, bacımın koronavirusa yoluxması əhvalımıza təsir edib. Amma son günlər sağalma müşahidə edilir. Bu səbəbdən tezliklə əvvəlki vəziyyəti qayıdacağına ümid edirik.